Bərdədə yaşayan Qurbanovlar ailəsinin 10-cu övladı dünyaya gəlib. 14 il evli olan bu ailənin indiyədək 4 qız və 5 oğlan övladı olub. Onlar az uşaqlı ailələrə nümunə olmaq üçün belə bir addım atdıqlarını deyirlər. Uşaqlarının sayının 10-a çatdırılması isə doğma vətənin adındakı hərflərin sayı ilə bağlıdır. Azərbaycan sözündə 10 hərf olduğu üçün Qurbanovlar ailəsi də uşaqlarının sayını 10-a çatdırmaq qərarına gəliblər. Həkimlər körpənin çəkisinin və səhhətinin normal olduğunu deyirlər. Ailədəki ən böyük uşağın 13 yaşı var.